Künçütün faydalı ve müasiri xüsusiyyətləri insanlara qədim zamanlardan məlumdur. Belə ki, qədimdə künçüt ve künçüt yağı ile sonsuzluğu cinsi zəifliyi müalicə edirdilər. Künçüt toxumları dəmir, magnezyum, sink, mis, fosfor ve lifin mükemmel mənbəyidir ve onun tərkibində sütdən 7 dəfə çox kalsium var. Künçütü gündəlik yemək olmaz, çünki onun toxumlarında qanın laktalanmasını artıran maddələr var. Ancaq həftədə bir neçə dəfə rasiona bir kürək qaşığı künçüt əlavə etmək olar. Bununla da o, orqanizmi antioksidantlar ve filostrogenlerle zenginleştirir. Bir çox faydalı xüsusiyyətlərə malik olan künçütün ümumi faydalarına, istifadə üsullarına keçməzdən əvvəl, sizin üçün faydalı olacaq bu tip videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Künçütün tərkibində güclü antioksidant olan sezamin maddəsi var ki, bu maddə bir çox xəstəliklərin, o cümlədən şiş xəstəliklərinin profilaktikasında istifadə olunur. Biz xolesterolun səviyyəsini aşağı salır. Künçüt bir çox vitamin və minerallarla zəngindir. Bu səbəbdən künçüt yaz və payız hipovitaminozların, yəni vitamin çatışmazlığının profilaktikasında uğurla istifadə oluna bilər. Kalium və magnezyumla zəngin olan künçüt ürək damar sistemi üçün çox faydalıdır. Məhz bu iki mineral ürəyin və damarların normal fəaliyyəti üçün ən vacib minerallardır. Künçüt lesitinlə zəngindir. Lesitin baş beynin və qaraciyərin sağlamlığını qoruyur, orqanizmdə xolesterolun səviyyəsini aşağı salır. Lesitin uşaqlar üçün xüsusilə vacibdir. Bu maddə uşağın sinir sisteminin normal formalaşmasında və inkişafında böyük rol oynayır. Künçütdə filosterin var. Bu maddə immun sistemini möhkəmləndirir və həmçinin aterosklerozun və piylənmənin qarşısını alır. Künçüt kalsium və fosforla zəngindir. Bu iki mineral sümüklərin sağlamlığını və möhkəmliyini təmin edir. Məhz bu səbəbdən mütəxəssislər künçüt toxumlarını uşaqların və yaşlı insanların qidalanmasına daxil etməyi tövsiyə edir. Künçütün tərkibində fitostrogenlər var. Bu maddə qadın sağlamlığı üçün xüsusilə faydalıdır. Qadın cinsiyyət sistemi xəstəliklərinin mastopatiyanın riskini azaldır. Künçütü çiyada müxtəlif meyvə və tərəvə salatlarına, sıyıqlara, süt məhsullarına əlavə etmək olar. Gün ərzində 2-3 çay qaşığı künçüt yeyə bilərsiniz. Alimlər müalicəvi və profilaktik məqsədlərlə künçütü yoğurt, salatlar, hazır yeməklərə əlavə etməyə tövsiyə edirlər. Mütəxəssislərin fikrinə görə həftədə bir neçə dəfə bir xörək qaşığı künçüt toxumunun istehlakı orqanizmə çox müsbət təsir edir, sağlamlığı qoruyur. Künçütü çiyalda yemək də tövsiyə olunur. Qəbul etməzdən əvvəl künçütü suda isladın və ya quru tavada biraz qızdırın. Bu künçütün mənimsənilməsini asanlaşdırır. Sonda isə onu da diqqətinizə çatdırım ki, künçüt allergik qidalardan biridir. Künçüt proteinlə zəngin olduğu üçün allergiyaya səbəb ola bilər. Allergiyalı və ya ailəsində allergiyaya meyillik olan uşaqların künçütdən istifadə etməsi çox təhlükəlidir. Künçüt allergiyasının əlamətləri qusma, qaşıntı, baş gicəllənmə, öskürək, tıxanıqlıq, ishal, asqırıq, burun axıntısıdır. Bu ilkin əlamətlər künçüt yediyindən 1 saat sonra ortaya çıxır və 24 saat davam edir. Bu zaman mütləq həkimə müraciət etmək lazımdır. Beləcə, daha bir faydalı videonun sonuna gəldik. Video xoşunuza gəldisə bəyənə və kanala abunə olub bildirişləri aktiv edə bilərsiniz. Sizinlə mən idim, Nuran Əsər. Yenidən görüşmək ümidi ilə sağlıqla qalın, sağlam qalın.